qədim türklərin həyat tərzini, onların təktanrıçılıq fəlsəfəsini, onların tüm iyerarxik qaydalarını alpaqut döyüş sənətində konsepsiya halına alaraq, təbii ki, müasir döyüş sistemlərindən də fərqli-fərqli texnikalar götürərək fəlsəfəsi qədim köklərə dayanan yeni bir döyüş sənəti ortaya meydana gətirmişik və alpaqut döyüş sənəti artıq 4 ildir ki, fəaliyyət göstərir. Onun dünya ölkələrində 23 rəsmi nümayəndəliyi vardır. Bugünə qədər 8-dən çox beynəlxalq yarışlar həyata keçirmişdir. O cümlədən 2 Avraziya çempionatı və yeni Dünya Kubokda həyata keçiriləcəkdir bu il.